Bəli, həmin görüntüləri biz təqdim edirik. Bəhtəcüyü filminin davamını bu mənada çəkmiyorlar, xaricdə. Dostlar, elə mənə gəlir ki, Samirin bu xəbərindən sonra biz Premyera rubrikamıza keçə bilərik. Bu tipli maraqlı yenilikləri, ilk dəfə təqdim olunan maraqlı məqamları biz Premyera rubrikasından biləcəyik. Hərdən xarakterinə ən çox bələd olduğumuz insanı belə anlamaqda çətinlik çəkirik və bəzən həqiqi dostla düşməni ayırmaq müşkülə dönür. Təsəvvür edin, indi siz həm bu, həm o biri dünyanın təhlükəli insanları ilə, bilim dili ilə desək, zombiləri ilə mübarizə aparmalısınız. Bu mövzunu əhatə edən maraqlı film Zombilən Nəzarət Atəşi kinosevərlərə təqdim olundu. Nümayişdən öncə Astral və Paranormal Baku kvestlərinin aktyorları filmdəki personajları canlandıraraq tamaşaçılara film öncəsi əyləncəli anlar bəxş etdilər. Öncə nümayişi keçirilib. Filmdə uyğun olan komandamız ssenari yaradıb, filmə uyğun. Bizim əsas məqsədimiz bu axşam qonaqlarımız üçün parlaq və unudulmaz keçirdik. Mərhəmətsiz və qorxusuz 4 zombi ovçusu ölkədəki səyahətlərinə davam edirlər. Bu dəfə təkcə ölülərlə yox, eyni zamanda sağ qalmış insanlarla da mübarizə aparmalıdırlar. Bundan başqa, ovçular arasında ciddi anlaşılmazlıq yaranması qaçılmazdır. Çünki onların hər biri fərqli xarakterə və iş üslubuna malikdir. Sure. But what family is it? Merry Christmas. What would you like, little girl? I really like for you to stop calling me little girl. Qorxu, komediya, döyüş janrında çəkilən, rollarını Emma Stone, Jesse Eisenberg, Woody Harrelson'un paylaşdığı rejissoru Ruben Fleischer olan Amerika Birləşmiş Ştatları istehsalı bu filmi yerli kinoteatrlarda bugündən etibarən 13 noyabra qədər izləmək imkanınız var. Əfsanə Nəcəbova, Emin Tağıyev, Tele Səhər. Start talking. You first. Well, my name's Tallahassee. Sabahınız xeyir olsun. Bir daha hər birinizi salamlayırıq. 24 oktyabr tarixi həm də